Salam hörmətli izləyicilər, bugün ağ kələm turşusunun reseptini paylaşacağım. Kələm turşusunun hazırlanması üçün 3 kilogram ağ kələm, 3 ədəd kökdən istifadə etdim. İlk öncə köklərin başlığını və kütüğünü təmizləyirik. Qabığını bu üsulla təmizləyirik. Kökləri təmizləyirik. Kələmi ortadan iki hissəyə bölüb və böldüyümüz o hissəni bir daha iki hissəyə kəsirik. Kələmi doğrayarkən çalışın nazik və uzun doğrayın. Bu kələm turşusunu səliqəli göstərəcək. Gördüyünüz kimi kələmlər nazik doğranıldı. Sürkəcin orta dişindən kökləri keçiririk. Sürkəcdən keçirdiyimiz kökləri doğradığımız kələmin üzərinə əlavə edirik. 2 dolu xörək qaşığı duz və 1 dolu xörək qaşığı şəkər tozu əlavə edirik. Kökü kələmə qatıb yumuşaq formada qarışdırırıq. Sıxmağa və əzməyə ehtiyac yoxdur. Əziz xanımlar, kələmvizin sulanması, yəni öz sokunun çıxarılması onun bərkliyindən və ağlığından asılı olacaq. 15-20 ədəd qara yumru istiot atıb qarışdırırıq. Gördüyünüz kimi artıq kələm öz suyunu yavaş-yavaş boşlayır. Kələm 2 saat otaq temperaturunda qalır və qaldıqdan sonra bu cür özünün sokunu boşluyur. 2 litri bankaya kələmi sıx-sıx yığırıq və öz suyunu üzərinə əlavə edirik. Hörmətli izləyicilər, malakan üsullu kələm turşusuna heç bir əlavə su və sirkə istifadə edilmir. Uzun taxta çubuqla bu üsulla kələm turşusunun qazını çıxarırıq. Qapağı üzərindən qoyub 6 saat otaq temperaturunda saxlayırıq. İkinci gün yenidən bu üsulla deşiyi açaraq kələm turşusunun qazını çıxarıb və köpüyünü yığırıq. Unutmayın ki, köpüyü üzərində yığmadıqda onun içərisində hava kələmin dadını, acı və rəngini qaralda bilər. Üçüncü gün bu üsulu bir daha təkrarlayırıq. Malakan üsulu tutmamız bir həftə ərzində tam özünə gəlir. 3 gün otaq temperaturunda saxladıqdan sonra tutmanı sərin yerə qoyuruq. Hörmətli izləyicilər, siz də tutmanı bu üsulla hazırlayıb sərin yerə qoysanız, hər bir zaman istədiyiniz vaxtı payızda hətta hazırladığınız tutmanı qışda belə yiyə bilərsiniz. Gördüyünüz kimi malakan üsullu kələm tutmamız tam hazırdır. Xırçıltılı, rəngi gözəl olan, dadlı tutmamızı yeyin, nuş edin.